Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərindən salamlayıram sizi. Xırdalan şəhərində belə bir az təminatlı ailələr üçün, büdcəsi az olan ailələr üçün iki otaqlı həyət evimiz satışa çıxarılıb. Evimiz orta təmirlidir. Yəni kimsə alsa burada aboydur. Yəni aboylarını çəkib bir balaca əl gəzdirə bilər. Əşyalı satılır. Yalnız iki əşyadan başqa stol, stul və burada soyuducudan başqa. Giriş hissəsi buradadır. Bura onun yataq hissəsidir. Burada qalacaq. Və bunlar yataq dəsti. Bir də bax bu soyuducu çıxacaq. Burada onun mətbəx hissəsidir. İki otaqlı, qiyməti çox ucuzdur. Çox ucuz. Yəni 33.500 manata bu evə sahib ola bilərsiniz. Bura sanitar qovşağıdır. Burada gördüyünüz. Belə xudmani həyəti də var. Yəni rahat burada paltarını da asa bilərsən. Bax belə bir evimizdir. İndi onun yanından da çəkib göstərərəm sizə. Xırdalan şəhərində Ağ Park yaşayış kompleksindən aşağı küçədə yerləşir. Bura həyətə giriş qapısıdır bu hissə. Buradan evin görünüşünü də çəkim sizə. Bax, bu da evimizin görünüşü. Paket krişadır. Evdə uzun müddət yaşayış olmadığına görə bir balaca əl gəzdirmək lazımdır. Yəni otaqların da normaldır ölçüsü. Bu qiymətə, yəni bu saat indi hal-hazırda bazarda, ev bazarında Xırdalanda bir otaqlardır. 33.500-ə bu evə sahib ola bilərsiniz. Su çəninə qədər, yəni varıdır, hamısı varıdır. Kanalımıza abunə olun, videonu bəyənin. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın, bizə zəng etsin. Sağ olun, minnətdaram izlədiyiniz üçün.